Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin tapşırığına uyğun olaraq artıq 5-ci ildir təşkil edilən əhalinin pulsuz tibbi müayinədən keçirilməsi aksiyası Abşeron rayonunda uğurlu həllini tapıb. Tibbi müayinənin yüksək səviyyədə keçirilməsini təmin etmək məqsədi ilə Abşeron rayon icra hakimiyyəti başçısının müvafiq sərəncamına əsasən xüsusi komissiya yaradılıb, işçi qrupu təsdiqlənib və növbə hazırlanıb. Aksiya xəstəliklərin erkən müəyyən olunması və vaxtında müalicəsi baxımından çox əhəmiyyətlidir. Sakinlər rayon mərkəzi xəstəxanasında, şəhər poliklinikasında, kənd və qəsəbədəki tibb məntəqələrində müayinə olunurlar. Bundan başqa, yüksək ixtisaslı mütəxəssislərdən ibarət həkim briqadaları tərəfindən rayonun kənd və qəsəbələrində əhalinin tibbi müayinəsi həyata keçirilir. Müxtəlif ixtisaslı həkimlərin cəlb olunduğu səyyar briqadalar xəstəxanalara getmək imkanı olmayan sakinlərə də evlərində xidmət göstərirlər. Aksiya çərçivəsində terapevt, mama-ginekoloq, kardioloq, pediatr və digər ixtisaslardan ibarət 5 peşəkar həkim briqadası tibb müəssisələrinə gəlmək imkanı olmayan Xırdalan şəhərində yaşayan yaşlı sakinlərin müayinəsini evlərində aparıblar. Aşağı edilən xəstəliklərlə əlaqədar sakinlərin bir qrupu stasionar və ambulator müalicəyə cəlb olunublar. Müayinədən keçən şəhər sakinləri onların sağlamlığının qeydində qaldığı üçün Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevə dərin təşəkkürlərini ifadə ediblər. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.